Salam. Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyalə. Mirzə İbrahimov 1911-ci il oktyabrın 28-də Cənubi Azərbaycanın Sərab şəhəri yaxınlığında olan Evə kəndində anadan olmuşdu. 1918-ci ildə böyük qardaşı və atası ilə birlikdə Bakıya gəlmişdilər. 1919-cu ildə onun atası vəfat edir. Mirzə İbrahimov, Balaxanı və Zabrat qəsəbələrində yerləşən, mədənlərdə muzluq etmiş, öz halal zəhməti ilə pul qazanmışdır. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra 1926-30-cu illərdə Balaxanı fabrik-zavod məktəbində oxumuş və işləmişdi. Bədii yaradcılığa da Zabrat Fəhlə Ədəbiyyat Dərnəyinin üzvlüyündən başlamışdı. 1935-37-ci illərdə SSR Elmlər Akademiyasının Leningraddakı Şərqşünaslıq İnstitutunun aspiranturasında təhsil alan Mirzə İbrahimov, görkəmli Azərbaycan yazıçısı Cəlil Məmməd Quluzadənin həyat və fəaliyyətindən bəhs edən namizədlik disertasiyasını müdafiə etmişdir. 1945-ci ildə Azərbaycan Elmlər Akademiyası təsis olunduqda 34 yaşlı Mirzə İbrahimov akademiyanın ilk seçilən 15 həqiqi üzvündən biri olmuş və daim elmi fəaliyyətlə məşğul olmuşdur. 1942-ci ildə 31 yaşında ikən Azərbaycan Xalq Maarif Komissarı vəzifəsinə təyin olunmuş və 1942-46-cı illər ərzində Azərbaycan SSR Maarif Naziri və Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Opera və Balet Teatrının direktoru, sonra isə Xalq Komissarları Sovetinin İncəsənət İşləri İdarəsinin rəisi kimi ölkədə təhsilin və mədəniyyətin inkişafına səy göstərmişdir. İkinci Dünya Müharibəsinin ağır sınaq illərində əsərləri odlu alovlu çıxışları ilə xalqı qələbəyə ruhlandırırdı. Müxtəlif illərdə bir çox vacib postlarda rəhbər vəzifəsində çalışmışdır. Dəfələrlə göstərdiyi yüksək keyfiyyətli əməyinə görə orden, medal və mükafatlara layiq görülmüşdü. Ömrünün axırına dək Azərbaycan Elmlər Akademiyasının Nizami adına Ədəbiyyat İnstitutunun Cənubi Azərbaycan Ədəbiyyatı Şöbəsinin müdiri olmuşdu. 1993-cü il dekabrın 17-sində Bakıda vəfat etmiş, Fəxri Xiyabanda dəfn olunmuşdu. Mirzə İbrahimov həm nəsrlə, həm nəzmlə yazmışdır. O, öz yaradcılığında epik, lirik, dramatik janrların hər bir növünə müraciət etmişdir. Yaradcılığını ilk dəfə şeirlə başlayan Mirzə İbrahimovun ilk şeiri Qazılan Buruq, Aprel Alovları məcmuasında çap edilmişdir. İlk şeirlər kitabı 1932-ci ildə Gigantlar Ölkəsi adlı kitabı olmuşdur. Ədibin Xalqın Səsi, Firudun İbrahimi, Səhər Açılacaq, Azadlıq Mübarizəsi kimi publisistik məqalələrində Cənubi Azərbaycanda gedən ictimai-siyasi proseslər təsvir edilib. İlk hekayələri olan Qorxulu Səs, Sənət Aşiqləri, Zəhra, Yol Ayrıcında, Mələk, Qaçaq kimi hekayələrdə daha çox həyat və məişət məsələlərindən bəhs olunur. Cənub hekayələri silsiləsindən olan 12 dekabr, Azad, İstirabın Sonu, Tonqal Başında, İki Həyat kimi əsərlərdə ədib 1941-ci illərdə İranda rastlaşdığı əhvalatlardan söz açır. Bizim adamlar haqqında hekayələr silsiləsinə daxil olan Mədinənin ürəyi, İşıqlı Kənd, İnsan ürəyi haqqında Torpaq mənə nə deyirdi? Paçtalyon kimi hekayələrinin əsas mövzusu müasir həyatdır. Xosrov Rüzbeh adlı povestində Cənubi Azərbaycanda milli azadlıq mübarizəsindən bəhs edir. Güləbətin povesti milli azadlıq mövzusunda yazılmışdır. Pərvizin həyatı povestində Şimali Azərbaycan gənclərinin təlim tərbiyəsindən və həyatından bəhs edilir. Onun yaradıcılığında romanlar da özünə məxsus yer tutur. Gələcək gün, Böyük Dayaq, Pərvanələr romanı buna misal ola bilər. Bugün biz sizinlə Gələcək Gün romanı haqqında danışacağıq. Gələcək Gün 1948-ci ildə yazılmışdır. Roman ədibin cənub mövzusunda yazdığı bədii əsərlərin məntiqi yekunudur və ictimai-siyasi janrda yazılıb.
Əsər II. Dünya müharibəsi və ondan sonrakı illərdə İranda baş verən milli azadlıq mübarizəsindən, milli demokratik hərəkatdan bəhs edir. Əsərin əsas qəhrəmanı Firudun İbrahimi hərəkata rəhbərlik edir və Səttərxan xiyabanı epoxasının davamçısıdır. Xalqın azadlığı uğrunda mübarizə aparan Firudun və onun ailəsinin faciəsi inandırıcı bədii lövhələrlə təsvir olunur. Yazıçı İran və Cənubi Azərbaycan kəndlilərinin ağır həyatını Həsənalı və Musa kişi obrazının üzərində cəmləmişdir. Hikmət İsfahaninin məhsulun 1/5-i rəiyyətə çatacaq əmrindən sonra kəndlilərin ağır bir həyatı başlayır. Musa kişinin ölümündən sonra isə onun ailəsinin faciəsi başlayır. Onun oğlu gənc Firudun bu işgəncəyə, İsfahanilər rejiminə qarşı qalxır. Firudun həbs edilir və bununla da ailənin zəncirvari faciələri başlanır. Sonda həbsdən qurtulan Firudun yenidən mübarizə meydanına qoşulur və bununla sübut edir ki, bu rejimdən yeganə xilas yolu birlikdə bir xalq kimi mübarizə apardıqda mümkün olacaq. Əsərdə digər surətlər Qəhrəmani, Azadi, Xavər, Məmməd, Məhbusi, Hənəfi, Musa, Sərxan və başqalarını göstərmək olar. Romanın əsas qəhrəmanı xalqdır. Xarici düşmənlər Mr. Harold və Fon Walterdir. Gələcək gün romanında baş verən hadisələr bir-biri ilə o qədər zəncirvari bağlıdır ki, əsərin oxuyarkən onun dilinin axıcılığı, hadisələrin gedişatı adamı cəlb edir. Bugün biz sizinlə Mirzə İbrahimovun həyat və yaradıcılığından, eləcə də gələcək gün romanından bəhs etdik. Gələn dərslərə qədər sağ olun.